Azərbaycanın rəqabət qabiliyyətli və ixrac yönümlü məhsulları 6-cı Çin Avrasiya sərgisində nümayiş olunub. Made in Azərbaycan vahid ölkə stendi ilə təqdim olunan məhsullarımıza sərgidə böyük maraq olub. Ətraflı Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərovanın video materialında. Çinin mərkəzi Asiya, Cənubi Qafqaz və Rusiya ilə ticarət əlaqələrində böyük paya malik Sincan Uyğur Muxtar rayonunun inzibati mərkəzi Urumçi şəhərində təşkil olunan sərgidə 50-dən çox ölkədən 700-dən artıq şirkət iştirak edib. Çin baş nazirinin müavini Hu Qinhua sərginin Çin ilə tərəfdaş ölkələr arasında iqtisadi ticari əlaqələrin genişlənməsi, birgə layihələrin həyata keçirilməsi baxımından əhəmiyyətini vurğulayıb. İqtisadiyyat Nazirliyinin dəstəyi Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun təşkilatçılığı ilə xüsusi dizaynla hazırlanan Made in Azərbaycan vahid ölkə stendində Azərbaycanın 21 şirkəti qida məhsullarını, o cümlədən təbii mineral suları, meyvə şirələri, şərab və digər spirtli içkiləri, qənnadı məmulatları, fındıq və qurudulmuş meyvə məhsullarını nümayiş etdirib. Keyfiyyəti və dadı ilə seçilən Azərbaycan məhsullarına sərgidə maraq böyük olub. İştirakçıları ölkəmizdəki əlverişli biznes və investisiya mühiti, təbii və keyfiyyətli məhsullar barədə məlumat verilib. Çap materialları təqdim edilib. Azərbaycanın rəqabət qabiliyyətli və ixrac yönümlü məhsullarının Çinə ixracına dair yerli şirkətlərlə müzakirələr aparılıb. Nəticədə Made in Azərbaycan brendi ilə istehsal olunan şərab, limonad, qənnadı məhsullarının və zeytun yağının, habelə fındığın Çinə ixracına dair razılıq əldə olunub. Sərgidə Azərbaycanın müasir inkişafına, turizm infrastrukturuna, Bakının Expo 2025 Ümumdünya sərgisinə ev sahibliyi üçün namizədliyinə dair video çəkilişlər nümayiş olunub. Azərbaycan məhsullarının vahid ölkə stendi ilə beynəlxalq sərgilərdə nümayişi, Prezident İlham Əliyevin Made in Azərbaycan brendinin xarici bazarlarda təşviqi ilə bağlı fərmanına uyğun olaraq təşkil edilir. Çinə bu dəfəki ixrac missiyası çərçivəsində Azərbaycan və bu ölkənin şirkətləri arasında ixrac imkanlarının genişləndirilməsinə dair işgüzar görüşlər də keçirilir. Afaq Cəfərova, Natəvan Babayeva, xəbərlər.